Salam əziz şagirdlər. Interrogative verbs and sentences mövzusu ilə bağlı bəzi qeydləri diqqətinizə çatdırmaq istəyirəm. Test işləyərkən hansı qaydaları əməl etməlisiniz? Baxaq. 1-ci qeyddən başlayaq. 1-ci qeydimiz budur ki, biz artıq bilirik ki, sual cümləsinin quruluşu necədir. 1-ci gələcək sual əvəzlikləri hansılardır? When, why, where, what, who və s. Sonra gələcək köməkçi fel: am, is, are, was, were, will do does did sonra gələcək mübtəda sonra gələcək əsas fel. Yəni quruluş bu cürdür. Nümunəmizə baxaq. Qeyd etdim ki, burada qeyd olunan bütün nümunələr topuldan götürülmüş nümunələrdir. Baxırıq. Deməli, birinci gəlibdi when sual əvəzliyi, sonra gəlibdi did köməkçi fel, sonra you mübtəda, sonra begin əsas fel. Yəni quruluşumuz bu cür olmalıdır. İkinci və üçüncü qeydimizə baxırıq. Qeyd etmək istəyirəm ki, who, what özünə sonra əsas fel də gətirir köməkçi fel gətirir. Əgər who-dan, what-dan sonra əsas fel gəlirsə, o zaman who kim, what nə sualına cavab verib, cümlədə nə olur? Mübtəda. Yox, əgər who, what e, özündən sonra köməkçi fel gətirirsə, o zaman who kimi, kimə, what nəyi sualına cavab verib, cümlədə tamamlıq olur. Bir daha qeyd edirəm ki, who, what-dan sonra əsas fel gəlirsə, who, what e, yəni cümlədə mübtəda olur. Əgər köməkçi fel gəlsə, cümlədə tamamlıq olur baxırıq nümunəmizə. Deməli göstərtdi kim sənə yolu kim göstərtdi. Deməli burada əsas B-yə gəldinə görə who kim sənə cavirib cümlədə mübtəda olur. Happened baş verdi, what nə baş verdi? Artıq burada what nə sona cavirib cümlədə mübtəda olur. Digər nümunəmizə baxırıq. Deməli biz burada görürük ki, who sual əvəzliyi, does köməkçi fel, sonra isim, sonra əsas fel gəlibdir. Yenidə are you looking. Yenidə köməkçi, ism, əsas fel gəlibdir. Artıq burada who would ə, tamamlıqdır. Baxırıq burada. O ev kimə məxsusdur? Artıq burada who kimə cavab verib, cümlədə tamamlıq olur. Sən nəyi gözləyirsən? Artıq burada would nəyə cavab verib, cümlədə tamamlıq olur. Əgər siz ə, Yəni bir daha da başa düşmürsünüzsə ki, məsəl üçün who what burada yəni özünə sonra yəni mübtədadadır yoxsa tamamlıqdır onu bilmək üçün, əgər yəni elə bir çətinə çəkirsinizsə, siz belə də tapa bilərsiniz ki, cümlənin sonunda sözünü varsa, o zaman artıq who what-dan sonra köməkçi fel gəlib, cümldədə tamamlıq olur. Yəni belə də tapa bilərsiniz. 4-cü qeydimizə baxırıq. Qeyd etmək istəyirəm ki, do, does, did-dən sonra e, sual cümləsində, yəni əgər cümlə sual cümləsdirsə, do, does, did-dən sonra yenə yəni, birbaşa əsas fel gəlməz. Nə deməkdir? Baxaq. Who did leave the message for? Yəni yanlışdır. Niyə? Çünki e, did leave əsas felə köməkçi fel yanaşı işlənməz. Ortasında nə gəlməlidir? Mütləq isim gəlməlidir. Sual əvəzliyi who sonra gəlməlidir did köməkçi fel. Sura gəlmədə message isəm, sonra gəlmədiyi əsas verir. Yəni əsas verir ki, kömək fel yanaşı işlənməz. Birbaşa əsas feli gətirməz. 5-ci qeydimizə baxırıq. E, deməli, do, does, did suru mübtədə. Ondan sonra, yəni do, does, did-dən sonra gələn fel birinci formada olmalıdır. Yəni başlanğıc formada olmalıdır. Bir daha qeyd edirəm ki, do, does, did-dən sonra gələn fel başlanğıc formada olmalıdır. Yəni fel s et qəbul etməz, in qəbul etməz, kökündən dəyişməz, bitmiş və yəni, ya fel isfət iki formasında, verb 3 formasında olmaz. Yəni fel birinci formada olmalıdır, başlanıç modunda olmalıdır. Baxaq. Deməli, when didn't he came? Artıq did varsa came olmamalıdır. Necə olmalıydı? come olmalıydı. Yəni başlanıç modunda olmalıydı. Did got yox, nə olmalıydı? get olmalıydı. Does he sent yox, send olmalıydı. Yəni s qəbul etməməlidir. Digər nümunəmizə baxırıq. Qeyd, qeyd etmək, altıncı qeyd etdirmək istəyirəm ki, WH ilə başlayan və ya hətta ki, məsələn, when, who, why, where və s. və ya hətta ki, h və ya h-nin törəmələri how long, how often və s. yəni bu sual əvəzliklərindən sonra ümumiyyətlə heç vaxt ad gəlməz. Əvəzlik gəlməz. You he she they rəqəm gəlməz, artikl gəlməz, a and the artikllar ümumiyyətlə gəlməz. What az istisna olmaqla. Baxaq nümunəmizə. How the bread artıq the artiklı gəlməsinə gəlməlidir. Hətta biz bilirik ki, sual əvəzindən sonra köməkçi, ism əsas fel gəlməlidir. Baxın how onqdan sonra she əvəzlik gəlməz. What Helen ad gəlməz. 7-ci qeydimizi bundan öncəki bütün mövzularda qeyd etmişdik ki, when What time, how often, how long ago? Bunlardan sonra həfəz filisofiyə, yəni bitmiş zaman gəlməz. Baxın, when sual əvəzli have not köməkçi fel, you mübtəda, sin əsas fel. Cümlə quruluşu doğru olsa da yanlışdır niyə? Çünki when-dən, what time-dan sonra həfəz filisofiyə, yəni bitmiş zaman gəlməz. Gəldiyin bütün 7 qaydaya əsasən nümunələrimizə baxaq. 1-ci nümunəmiz budur. Demə biz artıq bildik ki, when-dən sonra ümumiyyətlə when olmasın, ümumiyyətlə wh ilə başlayan, ə, yəni sual əvəzindən sonra ümumiyyətlə how və ya onun törəmələrindən sonra heç bir sual əvəzindən sonra an artiklı ümumiyyətlə gəlməz. You əvəzik gəlməz. 3 yanlışdı niyə? Çünki biz artıq bildik ki, didlə, yəni did do, had diddən sonra birbaşa fel gəlməz. Nə gəlməliydi? Sual əvəzi köməkçi və ism əsas ver. Did get yox, did you get olmalı idi. Əsas felə köməkçi və yanaşı işlənməz, yəni. 4-lə 5-ci nümunəmizə baxaq. Baxın, why-dan sonra got gəlibdi, əsas fel. Amma əsas fel yox, köməkçi ver gəlməliydi. Why did you get olmalı idi. Yəni why got olmaz. Yəni 5 doğrudur. 6. E, sual cümləsinin quruluşu doğrudur. Sual əvəzi köməkçi bir ism əsas ver. Yalnız e, səhvli yondan ibarətdir ki, did varsa feilin sonunda i düşməli idi. Düşməliydi. Yəni əvvəlki vəziti qaytmalı idi. 7. Yenə how long-dan sonra birbaşa əsas fiil gəlməsi. Əsas fiil gələrsə biz you ya, ya da what götürməliyik. Yəni digər bütün sual əvəzliklərini götürə bilmərik. Baxırıq 8 doğrudur. Baxın, who-dan sonra əsas fel gəlibdi, doğrudur. Yəni who burada artıq kimsəna cavab verib, cümlədə mübtəda olur. 9 10. Whose stories, yəni ondan sonra gələcək köməkçi fel, sonra mübtəda, sonra əsas fel. Yəni the article gəlməz. 8-ci qayda baxırıq have ilə bağlıdır. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə have bütün hallarda, istər əsas fel olsun, istər modal fel olsun, sualı, inkarı, qısa cavabı do, does, did köməkçi felindən istifadə olunur. Bir daha qeyd edirəm ki, have, have to, has, has to, had, had to istər əsas fel olsun, istər modal fel olsun, sualı, inkarı, qısa cavabı do, does, did köməkçi felindən istifadə olunur. Yalnız bir halda have has hadin özünə istifadə olunur ki, have fəsəddən sonra fel isfədli gəni verb3 gəlsin, cümlədə bitmiş zaman olsun. Hə, o zaman biz artıq həmin həzin həddin özünə istifadə edərik. Yerdə qalan digər bütün hallarda do, does, did köməkçisini istifadə edəcəyik. Baxırıq, on da nə qeyd, nümunə qed etmişəm. Deməli, topludan götürmüş nümunələrdir və biz düzgün cümlələrini tapmalıyıq, düzgün sual cümləsini tapmalıyıq. Baxaq. Bir doğrudur. Baxın, sual əvəzliyi, köməkçi bir isim, əsas fel və biz have you waited. Burada nə görürük? Ferris fed ki görürük. Deməli bitmiş zamandır. Have-in özünə istifadə edə bilərik. Bir doğrudur. İki yanlışdır niyə? Çünki biz how long-dan sonra mətlə you əvəzi gətirə bilmərik. Həm də artıq birdir ki, had to-nun sualı özü ilə düzəlməz. Did ilə olmalı idi. 3 baxaq. Did yəni cümlə quruluşu doğru olsa da, ə, yanlışlıq nədir? Did varsa hadnaya çevrilməlidir? Have olmalı, yəni have to olmalı idi. Əvəlkə vəzifəyə qayıtmalı idi. 4-ə baxırıq. Yəni how ofundan sonra biz ə, zey birbaşa, yəni nə gətirə bilmərik? Əvəzi gətirə bilmərik. Köməkçi fiil yoxdur bu cümlənin. Yəni did the right olmalı idi. 5-ə baxırıq. Həttunun sualı özü ilə düzəlməz. Həttun arasında söz girməz. Hər baxımdan, yəni 5 yanlışdır. 6-ya baxırıq. Qeyd etmək istəyirəm ki, əgər burada hasdən sonra, baxın, fel isfətki yoxdur. Has təkişlən. Deməli, burada has əsas feldir və əsas fel olarsa, artıq biz hasin cavabını, yəni qısa cavabını hasin özü ilə deyil, doesla qaytarmalıyıq. Yəni 6 yox, 7 doğrudur. Doesn't she 8. Yenə baxın, həzdən sonra fel sifət 2 yoxdur, verb 3 yoxdur. Deməli həz burada əsas feldir. Sualı həzlə yox, dazla olmalı idi, yanlışdır. 9. 2 tərəfdən yanlışdır. Niyə? Çünki birinci yanlış odur ki, vendən sonra he Yəni əvəzik gəlməz. İki yanlışdı budur ki, has burada tək işlənibdi. Yəni ferisvətki yoxdur. Deməli hasin sualı özülə yoxdazla düzəlməlidir. On yanlışdır. Yəni cümlə quruşu düz olsa da, sual əvəzi köməkçilə simas ver gəlsə də, does o yəni yanlışdır. Niyə? Does varsa has have-ə çevrilməli idi. Ona görə də yanlışdır. Bu qədər diqqətiniz üçün sağ olun.